Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin təşkilatçılığı ilə icra olunan layihə çərçivəsində Qərbi Azərbaycan İrsi Elektron Bazasının və Danışır Tarix Filminin təqdimatı keçirildi. Qərbi Azərbaycanla bağlı, Qərbi Azərbaycana qayıdışla bağlı Azərbaycanın bütün sektorlarında mühüm işler, fəaliyyətlər həyata keçirir. Biz də vətəndaş cəmiyyəti sektoru olaraq bu sahəyə öz tövbəmizi vermək qərarına gəldik. Bilirsiniz, Azərbaycanda Qərbi Azərbaycanın maddi mədəni abidələrlə bağlı bir çox kitablar var, resurslar var. Amma biz hesab etdik ki, bunun elektron bazada daha əl çatan, interaktiv formada vahid bir bazada yığılması vacibdir və bu işi gördük. Deməli, kataloqda biz maddi mədəni abidələri həm ərazilərə görə, həm növünə görə, həm də əlifba sırası ilə asan və rahat əl çatanlığın təmin olunub. Layihə çərçivəsində təqdim edilən Danışır Tarix filmi, Səlim Karvansarası, Təpəbaşı Məscidi və Əmir Səhət Türbəsi kimi tarixi abidələrdən bəhs edir. Ekran işinin çəkilişlərinə tanınmış tarixçi və araşdırmacı alimlər cəlb olunub. Həmçinin Qərbi Azərbaycanla bağlı elektron bazaya maddi mədəni abidələr haqqında Azərbaycan və İngiliz dillərində məlumatlar toplanılıb. Elektron bazada müxtəlif kriteriyalar üzrə axtarış sistemi qurulub. İlkin mərhələdə bazaya 250-yə yaxın maddi mədəni abidə haqqında məlumat daxil edilib. Vüsaləm Məzadə, İlxan Axundov, Sevgəli Zadə, Mədəniyyət Xəbərləri.